Danış abi, danış. Danış da bugün için işinizden. Deməli bugün arkadaşlar, bugün getdik. Bugün yok, dün. Düşmən elə məhv elədi ki, ağ bayrağı qaldırıb mama deyib qaçdılar. Yəni Qubadlı bu günləri bizdədir, inşallah istiqamət. Qubadlı bizdədir bu günləri, mərak olmayın. Yəni deyilənə görə Füzuli, inşallah gedib sizin dalacaq. Bütün Qubadlıların hamısını təbrik edirik. Kətləri qaldırıb. Bütün Azərbaycanı təbrik edirik. Əsasən bu qardaşlarımızın başımıza yığılan bu qardaşların sayəsində, böyüklərimizin sayəsində torpaqlarımız alınıb. İnşallah bütün torpaqlarımız alınıb. Amin. İnşallah. Amin inşallah. Bir daha gətir o. Gətir o. Onda da gətir. Söz söyməyin, heç kim söz söyməsin. Ermənikdir bu da. Bu da bir bunun adı neydi? Bu bağlı size bunu gördüm. Bu Abbas'ın itidi. Bu Abbas'ın itidi. Abbas mı ama? Allah deməli sən söhbət elə görək, sən də görək nə alırsan bu oyunları. Gəlməyənlər şiş olsunlar, gəlsinlər bura. Yalan deyirsən. Sən elə zarafat eləməyin bir də. Allah şəhidlərinə rəhmət. Amin. Allah şəhidlərinə rəhmət, yaralarını da şəfa. Yaralarını da can sağlığı versin inşallah. Mən də demək istədim ki, qardaşlar, həqiqətən birlikdir. Talışlar, ləzgilər, Azərbaycanlılar, Udinlər, bütün xalqlar hamısı sizin sinəyik inşallah. Torpaqlarımızı qaytarmaq üçün. İnşallah nail olacağıq, çünki burada əsl dostluqdur, əsl qardaşlıqdır. İnşallah. İnşallah hər şey olacaq. Sağ ol inşallah. İnşallah buradan da çıxıb gedirik Füzuliyə inşallah. Allahın köməyi. Vardı yazdı Füzuliyə gedirik. Alman yerə qayıdırsınız. Yox, biz onun istirahətə gedirik. Boş evlər qalıb da. 4 dənə ev qalıb. İnşallah biraz ev qalıb orada, boş onlar da dağılma gedirlər. Onlar da qayıdır. Onlar da dağılıb. 2 dənə ev orada qalıb. Tutma düzəldən arabada səslənən. Allah canını sağ eləsin. Hələ bu itin yəsinə nə deyirsən? Bu itin yəsini nədir, amma Allah canını sağ eləsin. Bu bilmirəm nənəsincə hizzi idi, nə idi. Amma onu deyim ki, onu deyim ki, bu it o şərəfsizlərdən qeyrətdir. Qaçmadı. Bu it həqiqətən qaçmadı, halaldı o itə. Deyə gəldi. Düzdür, biraz qorxuldu, amma ki bizim yanımızda qaçmadı. Zeymin, səhbət səndə deyə toy oğrusu. Gətir o silahı. Toy qatili. Söhbət səndədir, söhbət səndədir, sən seçirəm. Sen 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 Onu da yolu doluydu. Süt əmər idi, izmem. 2 ön danası idi. Çay olmaz. Hələ ki, sən doğru yığırlar. Hə, belə. İnşallah, inşallah bu formada bütün Azərbaycan işıq altında olmuş torpaqları alacaq. Qarabağda. İnşallah həm şəhər üçün bunu da deyərlər. Qarabağ bizim. İnşallah. Gələcək burada istirahat edəcək. Bu yerlərdə istirahat edəcək. Yerlərdə istirahat eləyəcəyik. Bax bu gözəl yerlərdə. Top fəncisiz yerlər olacaq. İnşallah bu yerlərdə evlər bizim güllər, çiçəklər var. Bizim Azərbaycanın əhalisi burada yaşayacaq. Bax burada. Bu kənddə yaşayacaq. Bax burada. Qazlı, işıqlı, gözəl. Əla bir yer. Qardaşımız da dönləri yaralanıb. Göçcü yoldaşlarımı da qoyub qaçmayıb. Həqiqətən halal olsun. Yaralı da olsa qapıda. Yaralı da olsa qaçıb gəlməyib. Allah kömək ol. Sağ ol, əyləş ol. Maxrubinli, gəl sən də buraya sözü, gəl komandir. Deməli, söz Maxrubinlikdədir. Qoza gəlməsin, qoza gəlsə bir avuçu olur. Söz söyləmi, nə qədər söz söyləmi. Salam olsun, gözəl dostlara. Sən heç kim olmadı, ha, sonra. Onu bıraxın. Satır mı, ha, buraya? Tamam, bir dənə verim, bir dənə belə şəkilimi səkilə. Çəkələcək. Video gedirdən söhbət edin, söz danışın. Bu da ki, bəli çəkilə. Bu da mənim tontonum da. Budur, hadı. Hadı Ali ilə budur. Bir dənə çaxır özü bilə sürüzü qoymayın, hamısılar bundan. Halaldı ona, halaldı qardaşa. O həqiqətən geri çəkilməzdi, o qorxmazdı. Halaldı, belə oğlanlarımız da çoxdur. Ətrafımıza yığılan oğlanlar deməli onlardandır. Bizim ətrafımızda qorxaq oğlan yoxdur.
Korkan oğlan atamıza gelmiş. Korkan oğlan buraya gelmiş. Korkan mı korkan? Yoktu. Hamısı dövüşür, kişi kimi dövüşür. Korkmazdı, mertdiler, halaldı. Yani yeni katılsalar da bize halaldı. Yani bildiğimizi, bacardığımızı öcədir. Onları da göstərirlər. Sağ olsunlar. İnşallah döyüş devam edəcək, bizə devam edəcək döyüşmə. Dayanacaq, bizə dayanacaq inşallah. Tam Azərbaycan alınana qədər, torpaqlar tam yerinə qoyulana qədər. Bəli, az qalıb demək olar ki. Çox qalıb, bir çıxan qalıb. Çox az qalıb, eləmi? Bir belə qalıb. Bir belə, eləmi? Bir belə qalıb. Hı? İnternet başlıq. Mənə də takip eləmək istəyənlər Abbas EEV Instagramdan takip edin. Başını qoymayın. Dərdi TG Ülvi Şövkətov. Yəni ki o da mənimdir. Baxıb hərəkət eləmə. Eləmə. Sən də telefonu da eləmə. Reklamlar da ona. Sən gəlib özünə. Hadi mən itə döndərmə. Oralı çəkmə bir yavrusunuz olar. Bir dənə ver tamam. İhtiyac yoxdur o qoyuşun görürsün orada. Ha inşallah hamı. Qubadlı gözəl məscidmiş həqiqətən. Burada yaşayan insanlar, Azərbaycanlılar o vaxtdan burdan sürgün düşüb ayrılıblar. Yəni burdan ayrı düşməyə həqiqətən alınmır. O boyda uca dağlarımız var. Uca dağlar. Burdan uca görsənər telefonda indi biraz kiçik görsənər həqiqətən amma tamam başqadır. Burada texnikalarımız var. Burada biraz orada qonaqlarımız var. Sağ olun, təşəkkür. Onlar da aynı şey.